Word-də uzun xətt çəkmək üçün hələ də klaviaturada eyni düyməni basıb saxlayırsınız. Sənədlərinizdə düz, qalın və ya dalğalı xəttlər çəkmək üçün cəmi bir neçə saniyəyə ehtiyacınız var. Elə isə başlayaq. Bugünkü dərsimiz Word sənədində necə düz xətt çəkəcəyimizlə bağlıdır. Bunun üçün yuxarıdakı paneldən Insert bölməsinə keçid edirik. Buradan Shapes, daha sonra Lines. Lines yəni xətt. Bunun üçün Word-də hər hansı bir yerə tıklayırıq, klikləyirik və gördüyünüz kimi artıq bir xətt var və mən bunu istədiyim yerə üfüqü, şaqülü, əyri çəkə bilərəm. Lakin mən istəyirəm ki, heç bir şübhəm olmadan düz xətt çəkilmiş olsun. Bunun üçün klaviaturada Shift düyməsinə basılı saxladığım halda gördüyünüz kimi artıq düz bir xətt çəkə bilirəm. Belə dostlar, artıq biz rahat bir şəkildə xətt çəkə bildik. İndi isə bu xəttin formatı ilə necə oynaya bilərik? Bunun üçün gəlirik. Həmin xəttə 2 dəfə tıkladıqdan, kliklədikdən sonra format shape açılır. Burada bu xəttində necə bir vəziyyətə gətirmək istəyiriksə, burada oynaya bilərik. Məsəl üçün, color, rəng gətirirəm. Nə rəng olsun dostlar? Qırmızı rəng olsun. Width, genişlik. Buradan istədiyim genişliyi verirəm. Baxın, bu necə 0.5 nazikliyində idi. İndi 5 verdim. Gördünüz, qalın oldu. Compound type isə bunun hansı... Baxın, burada gördüyünüz kimi 2 xətt o üst-üstə düşür. Verə bilirəm. Buradan gəlirəm, dəyişirəm. Biri qalın, biri aşağı verirəm, nazik verirəm. Buradan isə dostlar, dash type-dan isə mən bunu istədiyim vəziyyətə gətirirəm. Öncə ilə bunu dəyişdirim, bir xətt eləyim. Tamam, buradan gördüyünüz kimi hər vəziyyətə gətirə bilirik dostlar. Hansısa artıq sizin işinizə yarayırsa, sənədinizdə nəyə ehtiyac varsa, onun üçün də onu eləyirsiniz. Mən bunu geri qayıdıram, düz xətt eləyirəm. Dostlar, buna indi ikinci bir nüans. Bax, gördüyünüz kimi bu xətt bu cürdür. İndi gəldim bura. Buraya gəldiyimdə yenidən format shape-ə qayıdıram. Burada mən dəyişiklik etmək istəyirəm. Məsəl üçün, bunu round vermək istəyirəm. Dostlar, verdiyimdə, baxın, bura hissə yumru oldu. İndi mən bunu kvadrat vermək istəyirəm. Square vermək istəyirəm. Baxın, kvadrat formasına gəldi. Mən bunu flat vermək istəyirəm. Baxın, daha nazik və flat formasına gəldi. Flat yəni yatay deməkdir dostlar. Burada mən deyək ki, xətt qoymaq istəyirəm, ox işarəsi qoymaq istəyirəm. Və ya fərqli istiqamətlərdə və ya bu tərəfi bu işarə olsun, bu biri tərəfi isə ox işarəsi olsun. Dostlar, başqa nələr göstərə bilərəm? Yəni, bu artıq sizin işinizin detayına qalıb dostlar. İstədiyiniz kimi burada oynaya bilərsiniz. Belə dostlar, videonun sonuna qədər izlədiyiniz üçün təşəkkür edirəm. Hər hansı bir sualınız varsa yorumlarda yazmaqdan çəkinməyin və ya rəylərdə istədiyiniz hər hansı bir videosunu çəkmək istədiyi mövzu varsa onu da qeyd edə bilərsiniz. Excel, Word, PowerPoint, Outlook və s. və s. Belə dostlar, siz bu xətti necə çəkirsiniz? Fərqli bir metodunuz varmı? Rəylərdə yazın, söhbət eləyək və ona uyğun yeni praktiki videolar belə çəkə bilərik. Görüşmək üzrə dostlar. Xahiş edirəm videonu bəyənib kanala abunə olun. Hələlik.